Divarları çat, döşəməsi qırıq, tavanı isə çökmüş vəziyyətdə. Yağan yağış suları dam örtüyünün və tavanın dəliklərindən binanın içərisinə tökülür. Bura Şəkinin Baş Zəyzid kəndinin uşaq bağçasıdır. Əgər bura təlim-tərbiyə ocağı demək mümkündürsə. Bağçanın 60 il öncə çəkilən elektrik xətləri də bərbat vəziyyətə düşdüyündən tez-tez qısa qapanmalar baş verir. Ona görə də otaqların əksəriyyətində işıq yoxdur. Ötən əsrin ortalarında tikilən bina bu vaxta qədər əsaslı təmir olunmadığından hazırda dağılmaq təhlükəsi ilə üz-üzə qalıb. Mən 32 ildir bu bağçada tərbiyyəçi işləyirəm. Hələ də bura heç vaxt, heç bir müəssisə, heç bir təşkilat tərəfindən bura heç bir cürə yardım olunmuyordu. Nə vəziyyətdə, nə şəraitdə uşaqlarımız gəlirlər. Bizim Zəyzidin uşaqları nəyə görə mərkəzdə olan uşaqlardan əskik olmalıdır ki? Onlardan əskik uşaqlardır ki, onlar gözəl bağçalarda otursun, bizim uşaqlarımız belə şəraitdə təlim tərbiyə alsın. Biz də nəvələrimizi qorxa-qorxa getiririk. Temboleyinka vakışdı, soğuğa gedir, bilmirik nətərə olacaq, getirməyək naraq, getirək naraq. Məktəbdə, təhsildə başlayır bağçadan. Bağçada təhsil almayan uşaq nətər olacaq məktəbdə, onu bilmirik. Bura mənə 4 dənə nəvəm gəlir. Biz uşaqlarımızı bura getirəndə özümüz pis oluq ki, niyə bizim uşaqlarımız uçuq bağçada, dağıq bağçada tərbiyə alsınlar? Külək əsəndə qorxuruq uşaqları gətirmə, bugün yağış yağır, qorxuruq gətirmə, soğuq olur, tez-tez xəstələnirlər. 2019-cu ildən mən burada müdür kimi çalışıram. Mövcud vəziyyəti göz önündədir, yəni çox qəzalı vəziyyətdədir bağçamız, bərbat gündədir. Bu da bizim uşaq sayımıza, davamiyyətimizə mənfi təsirini göstərir. Hələ belə yağış yağanda, küləkli olanda, qar, kənd yerində qar çox olduğunda uşaqlar, valideynlər uşaqlar gətirmirlər ki, soyuq olur, otaqlar isinmir, daş divarlar hər yerdən soyuq üfürür. Yəni, bu da əlbəttə bizim işimizə öz mənfi təsirini göstərir. 28 uşaq bağçada təhsil alır, 2 qruplu bağçadır. Uşaq sayı azalıb, bu gündən məsələn yağış yağdığı üçün 15 dənə uşağımız gəlib. Bağçanın acınacaqlı vəziyyəti ilə bağlı Şəki Zaqatala Regional Təhsil İdarəsinə müraciət etdik. İdarədən şifahi olaraq bildirildi ki, sözügedən bağçanın vəziyyəti ilə bağlı müvafiq qurumlara məlumat verilib. Bağçanın əsaslı şəkildə təmir olunması nəzərdə tutulub. Müvafiq qurumlar nəzərdə tutulan planlarını reallaşdırana qədərsə, körpələr bu qışı da soyuq bağçada keçirməli olacaqlar. Bəs görəsən, uzun illər ərzində adiyyatı qurumların yolu bir dəfə də olsun bu bağçadan düşübmü? Uşaqların təlim-tərbiyə ocağının şəraitini canlı şəkildə görüblərmi? Suallara cavab tapılsa, 2000 nəfərə yaxın sakini olan kəndin yeganə bağçasının aqibətinin necə olacağı da bəlli olar.